Xoş gördük, dəyərli Azərbaycan xalqı. 15 yanvar 2024-cü ildə canlı verilişimizə başlayırıq. Artıq Azərbaycanda seçki təbliğat təşviqat kampaniyası bugündən başlanır ki, namizədlər öz təbliğatlarını apara bilərlər. İlham Əliyev 7 fevral tarixinə qondarma, saxtakar bir seçki təyin edibdir və özünə də özünlə bərabər 7 namizət iştirak eləyir. Bunlar namizətlər deyil, hamısı kukladır. Baş kukla da İlham Əliyevdir. Və güya Mərkəz Seçki Komissiyasının və Azərbaycan qanunlarının verdiyi deməli, fürsət ondan ibarətdir ki, 15 yanvardan, yəni bugün tarixindən onlar öz seçki təbliğatlarına başlayırlar, özlərini reklam edə bilərlər. Gələcək platformasında Azərbaycan xalqına nələr vəd edirlər. Amma Razı Nurullayev, Fazıl Mustafa, Əhməd Oruc və sairləri onların gələcək bir fikirləri varmı? Onlar platformalarını izah eləyə bilərlərmi? Onlar deyə biləcəklərmi ki, İlham Əliyev pisdi, indiyənə qədər 20 illik pis idarəçilik həyata keçiribdir və bundan sonra biz hakimiyyətə gəlirik iddia edirik. Əlbəttə ki, kukladırlar. Əziz həmvətənlərim, bugünün mövzusu tək seçki deyil. Bugünün mövzusu seçki qabağı mitingdir. Miting elan olunur. Bəli, seçkidən qabaq, madam ki, İlham Əliyev qanunlarında bildirir ki, 15 yanvardan etibarən, bugündən etibarən seçki təbliğatı, seçki anti təbliğatı hamısına şərait yaradılır. Yalancını biz qapısına kimi qovmaq niyyətindəyik və bugün, sabah, biri gün və dünəndən etibarən daha doğrusu bizim həm Avropada mühacir qüvvələrlə, sizin tanıdıqlarınız, tanımadıqlarınızla birgə Azərbaycanda miting keçirmək barəsində müzakirələrimiz gedir. Tək bununla bağlı deyil. Azərbaycanda Əliyev hakimiyyətini devirməyin yollarını, xaricdən təsirləri, Azərbaycan hakimiyyətinin içində olan öz adamlarının vasitəsilə, onların da yardımı ilə, iştirakı ilə, mühacir qüvvələrə dəstəyi ilə və eləcə də beynəlxalq təşkilatların və Avropa dövlətlərinin özlərinin yardımı ilə Azərbaycan xalqının hərəkətlənməsi, səfərbər olması məsələləri müzakirə olunur və bu komandaya maliyyə yardımı, maddi yardım barəsində. Əziz həmvətənlərim, biz kasıb deyilik, biz imkansız deyilik. Mən seçki məsələsində də, qoşularkən də, seçkidə iştirak etmək niyyətində olmağım da həmçinin boşuna deyilikdir. Azərbaycan hakimiyyəti əleyhinə böyük bir qüvvə, böyük bir mühacirət dalğası birləşir və çox yaxın gündə, 2-3 günün içərisində Azərbaycanda mitingin elanı veriləcəkdir. Seçkidən sonra fevral ayını nəzərə tutmuruq, elə yanvar ayında. Məhz dürüst müxalifətcə birgə, özünü dürüst müxalifət adlandıran şəxslərlə yox, gerçəkdən dürüst müxalifət, səmimi müxalifət, zaman-zaman müxalifətçilik eləyib, zaman-zaman yeri gələndə lazım olan vaxtı İlham Əliyevə zərbə vurmaq zamanında geri çəkilib, kənarda durub, özünü kənarda saxlayan müxalifəti nəzərə tutmuram. Mən gerçək müxalifəti nəzərə tuturam. Mən özümüzü nəzərə tuturam. Mən azad sözü nəzərə tuturam. Mən xaricdəki bir neçə kanalı və mühacir şəxsləri nəzərə tuturam. Və Azərbaycanda indi hal-hazırda seçki ilə bağlı seçki dövründə İlham Əliyevin saxtakarlıqlarını üzünə vurmağa hazır olan şəxslərlə birgə planladığımız seçki qabağı mitingi nəzərə tuturam. Dəyərli həmvətənlərim, çox yaxın 1-2-3 günün içərisində mitingin elanı, tarixi, yeri təyin olunacaqdır. Amma ki, mən istəyirəm burada sizinlə bərabər, o hansı ki bizim müzakirəmiz gedir miting müzakirələri, bizim öz dostlar arasında o müzakirələrə sizin rəyinizi, fikrinizi qatmaq üçün
burada Azad Söz kanalının canlı efirində miting müzakirələrini açıq elan edirəm, təkliflərinizi qəbul edirəm. Həm zəng edib efir vasitəsilə fikirlərinizi bildirəcəksiniz, şəhərlərdə yazın miting istəyirsinizmi, gələcəksinizmi, gerçəkdən də gəlmək istəyənlər yazsın ki, bəli, olmasını istəyənlər və onu izdihamlı edəcək şəxslər yazsın, bəli, miting olsun, gəlirik. Miting seçkidən öncə. Bu, hazırlıq mitingidir, bu, etiraz mitingidir, bu, saxtakarlığa etiraz mitingidir, Əliyevləri devirmək inqilab mitingi deyil. O, sonraki mərhələnin işidir, əziz həmvətənlərim. Bizi artıq yeni başlayırıq, YouTube üzərindən 1800 nəfər canlı izləyir. Xahiş edirəm, hər kəs yeni qoşulanlar da yayımı bəyənin, paylaşın, start veririk verilişimizə. Azad Söz kanalına abunə olmayanlar abunə olun, bu kanal İnqilab və Etiraz kanalıdır. Və Azərbaycan xalqı bizim kanalımızın abunə sayını 645 min oldu bugünləri. 645 min etməklə demək istəyir ki, biz Əliyevə yox deyirik. O, özünü nə qədər saxta prezident adlandırsa da, biz Əliyevin hakimiyyətinə yox deyirik. Çünki Tural Sadıqlının ağzından çıxan, Azad Söz kanalında yayımlanan hər bir söz Əliyevin hakimiyyətinin əleyhindədir. Burada yalana, malana, burada malalamağa, baş qatmağa, vaxt aparmağa, oyun oynamağa nə zaman var, nə də ki, elə bir xarakter var. Bura dürüst bir kanaldır. Başqa kanallarla qarışdırmayın. Əziz həmvətənlərim, mitingi barəsində ola bilsin ki, indi mən həmçinin zəhlər gözləyirəm. Əslində, mitingin günü saatı hamısı %90 həll olunubdur, təyin olunubdur. Sadəcə olaraq, bəlkə ola bilər ki, bu bir saat yayın müddətində mənə yəni, o mesaj, o mən qərarı, tam qərarı qəbul etmək üçün o mesajı, o xəbərləri mən gözləyirəm. Odur ki, yayımda qalın, yayın boyunca da həmçinin başqa nələrini danışacaq. Yanğın törədilib Bakıda bugünləri. Təsadüfdən demədim yanğın törədilib. Kəmaləddin Heydarovu gizlədirlər. Dəyərli dostlar, bunlar şok, ay, nə bilim, baxış sayı artırmaq üçün mənim başlıqlarım və yaxud da ki, xəbərlər, anonslar deyil. Gerçək məlumatlar var, biz yalan danışmırıq. Biz yalan danışmırıq. Aldığım hakimiyyət daxilindən məlumatlar və sizin özünüzə də təqdim etdiyim hadisələrin təhlilini aparın, nəticəyə özünüz də gələrsiniz. Kəmaləddin Heydarov harda ölübdür? Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarov harda ölübdür? Seçki ilə bağlılığı nədir? Onu öldürüblərmi? Mən gerçək cismini öldürmədən suiqəsti nəzərə tutmuram, dəyərli dostlar. Yaxın oturun, xəbərdar olacaqsınız. Əsl müxalifət kimdir? Hal-hazırda. Hal-hazır ki, müxalifət kimdir? Gerçək müxalifət. Nələr planlayır? Gerçək olmayan müxalifət kimdir? Nələr planlayırlar? Yox, heç planlamırlar heç nə. Yanğında 6 nəfər ölübdü, əziz həmvətənlərim. Artıq 2 nəfərin öldüyü barədə məlumat yayılmışdı. Binəqədi rayonunda, bugün Bakıda, Binəqədi rayonunda bir sexdə, mebel sexində yanğın törədilibdir. Yanğın qəsdən törədilibdir və onu törədənlər dövlət təhlükəsizlik xidməti olubdur. Xəbərdar olacaqsınız, millətim. Sizin başınızı nələrlə alladırlar. Bunlar hakimiyyət daxilində nə oyunlar oynayırlar. Sizin isə başınızın altınıza yastıq qoyurlar, yatasız. Ona görə də rahatca seçkiyə gedirlər. Rahat gedirlər. İlham Əliyev bəs 15 yanvar bugünləri elan olundu. 15 yanvar bugünləri elan olundu ki, seçki təbliğatını apara bilərlər namizədlər. İlham Əliyev indi özündə cəsarət tapacaq və yaxud da onun planı varmı ki, bu yaxın 2-3 həftə müddətində, 2-3 həftə müddətində o seçki təbliğatı təşviqatı kampaniyasında desin ki, mən xalqa bunu vəd edirəm, seçilərəmsə nələr edəcəyəm? Bax, bunlar deyəcəkmi? Maaş artımı, baxın, maaş artımı nə olacaq? Dəyərli dostlarım, Birləşmiş Ərəb Əmirliklərində İlham Əliyevin qızları Leyla və Arzu Əliyevalar 100 milyonluq furuldaq ediblər. Oteli satarkən, oteldə tutulublar. Oteldə tutulmağı mən məcazi mənada dedim. Görün, necə tutulublar. Hamısı barəsində danışacağıq.
Və Əfqanistanlı iş adamı ilə niyə iş görmək istəyirdilər? Nələr var, nələr? Bizi sadəcə Bakıdan kənara, Azərbaycanın daxilində şad xəbərlərdən kənara çıxmağa qoymurlar. Əslində bunlar nə qlobal beynəlxalq fırıldaqlar, siyasət və xəyanət edirlər. Artıq YouTube üzərindən 10 dəqiqədə canlı yayıma başlamışıq. 3000-dən çox canlı yayım izləyicisi var. Xahiş edirəm, 3000-dən hər bir kəs bəyənsin, paylaşsın və Əvəz Zeynallı jurnalistə 10 il iş istəyir prokuror. Kimin güdazına gedib? Bu veriliş boyunca həmçinin o xəbərlərdən də agah olacaqsınız ki, Azərbaycan PKK-nın öhdəliyinə verilib. PKK-ya nə söz verilib, PKK-dan nə öhdəlik alınıb. Dəyərli dostlar, seçki ərəfəsində, seçkidən sonra PKK-nın Azərbaycan millətinə aid olmayan şəxslərdən Azərbaycana adamlar dəvət edirlər. Niyə bilirsiniz? Niyə bilirsiniz? PKK-nın terroristlərini Azərbaycana dəvət edirlər. Niyə bilirsiniz? Seçki ilə əlaqəsi nədir, bilirsiniz? Ey millətim, qoşulun. Qoşulun, hər kəsi baxırsınız indi, başqalarını da səfərbər edin. Bu veriliş çox önəmli bir verilişdir. Çox önəmli faktlar var, açıqlanacaqdır. PKK Azərbaycanda. Dəyərli dostlar, məsələlərə. Tarixində 20-21-22 dekabr 2 ya 3 gün Naxçıvan Muxtar Respublikasında olubdur. Orada hansısa görüşlər keçirib, güya və s. Oranın Ali Məclisinin sədri Rövşən Fuad Nəcəflə görüşüb, güya müzakirələr aparıb və s. və ilaxır. Təbii ki, bunun bu barədə İlham Əliyevin xəbəri var. Azərbaycan Prezident Administrasiyasının tapşırığı və yaxud da ki, biliyi bildikləri çərçivəsində gedir, səfər edir, görüşlər keçilir. Amma Kamaladdin Heydarov, üzr istəyirəm. Kamaladdin Heydarov orada olarkən Vasif Talıbovla, Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin keçmiş sədri ilə görüşübdü. Bu görüş isə gizli olubdu. Bildiyiniz kimi Vasif Talıbov Bakıya gəlmir. Və Kamaladdin Heydarov da Naxçıvana getmir, hələm getmir. Böyük bir səfərdir, təyyarə ilə gedir, gizli bu gediş-gəliş həyata keçirmək mümkün deyil. Və Vasif Talıbovla görüşübdür. Mənbə bildirir ki, görüşündə öz sürücüsü belə iştirak etməyib. Daha sürücüsü başqa bir şey demirəm. Amma gəlişi, gedişi Naxçıvan Muxtar Respublikasının Dövlət Təhlükəsizlik Xidmətinin bax Kamaləddinin aldığı nəfəs belə DTX-nın Kamaləddin belə bilmədən nəzarətində olubdu. Bu məsələ sonradan artıq üzərindən 3-4 gün keçəndən sonra ölkənin başçısı İlham Əliyevə çatıb ki, Kamaləddin Heydarov Vasif Talıbovla görüş keçiribdi. Mən birinci hələ mən İlham Əliyevin indi Vasif Talıbov, Kamaladdin Heydarovu necə cəzalandırdığı barədə danışmıram, ona indi az sonra keçəcəyib. Amma nə üçün Kamaladdin Heydarov Vasif Talıbovla Naxçıvanda görüşür? Kamaladdin, niyə görüşürsən? Məqsədin nədir? Məqsədin nədir? Niyə gizli görüş keçirirsən? Buradan sual edirəm. Mən İlham Əliyevə də sual edirəm, sən sual etdin mi Kamaladdin Heydarov və Vasif Talıbovla niyə görüşür? Deyə bilərsiniz ki, nə olsun? Dəyərli dostlarım, Naxçıvanda Fuad Nəcəf İlham Əliyevin Vasifin yerinə təyin etdiyi Fuad Nəcəf Vasifdən daha betər olmağa başlayıbdır. Əvvəl zülmə və s. qarşı insanlar Vasif Talıbovun dövründə bir etiraz edə bilmirdi, çıxa bilmirdi, öz aralarında belə danışa bilmirdi. Çox yəni, qatı bir sistem var idi. Şimali Koreya sistemi. Keçmiş Sovetin dövründən daha betər sistem var idi. Yəni, Naxçıvanda bütün Sovet sistemində Sovet dağıldı, sistemi də dağıldı.
Amma Muxtar Respublika Naxçıvanda Sovetin qaydaları qaldı. İməcliyi belə orada davam elədi. Sovet dövründə iməcliklər keçirirdilər, yer belirlirdilər. Professorundan tutmuş, mən Naxçıvan Muxtar Respublikasında universitetdə beynəlxalq münasibətlər və xaricidirlər fakültəsində müəllim işləmişəm. Elmlər Akademiyasında eyni zamanda Əliyazmaların üstündə elmi işçi işləmişəm. Yəni, orada mən onda həm magistr oxuyurdum ikinci kursunda, həmçində Elmlər Akademiyasının işçisiydim. Çünki biliyimə, savadıma və əliyazmaları, qədimi əliyazmaları, ərəb dilinə olan əliyazmaları oxuya bildiyimə və bu sahənin bilicisi olduğuma, xarici dilləri bildiyimə görə və lüğət tərtib elədiyimə görə və tərcümə kitablar etdiklərimə görə məni yalvar yaxarla Elmlər Akademiyasının əliyazmalar öncüsünü işə götürmüşdür, özləri eləmişdir. Bəlkə də qanunla mən indi onu dəqiq bilmirəm, sonradan mənə deyirdilər, mənə həmişə Elmlər Akademiyasının rəhbəri İsmail Hacıyev Muxtar Respublikada və İsa Həbib Bəyli o zaman Naxçıvan Muxtar Respublikasında Naxçıvan Dövlət Universitetinin rektoru idi, indi Azərbaycan Milli Elmlər Akademiyasının rektorudur. Mənə həmişə deyirdilər ki, əslində səni burada qanunla işə götürməmişik biz. Universitet, yəni sən tələbə ola-ola, magistr tələbəsi ola-ola səni burada tam ştatlı biz işə götürmüşük. Çünki ehtiyacları var idi. Mənə ehtiyacları var idi. İndi İsa Həbib bəyli arxamca nələrsə danışır və s. və ilaxır. Mənim kitabıma, lüğət kitabıma İsa Həbib bəyli akademik olaraq ön söz yazıbdır. Məni tərifləyir. Səhifə yarım məni tərifləyirdi o vaxt. Məni yataqlığıma görə tərifləyirdi. Nəyə görə tərifləyirdim mənə? Ay İsa Həbib bəyli. Bu sahənin bilicisi olduğuma görə Naxçıvan Muxtar Respublikasında bu sahə məndən sorulurdu. Naxçıvan Muxtar Respublikasında hansı ərəb ölkəsinin səfiri gəlirdi? Mənə möhtac idilər. Vasif Talıbovun özünün də tələbəlik vaxtında Talıbov və Misir Ərəb Respublikasının o zamanki Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri tərcüməçiliyini etmişəm. Konfranslarda tərcüməçilik etmişəm. Və yəni bu mövzu bu deyil. Mövzu bu deyil. Mövzu odur ki, mən Naxçıvan Muxtar Respublikasını yaxşı tanıram. İməclik belə, insanları, akademiklar belə, qadınlar belə yayın istisində, qışın şaxtasında yer belliyirdilər. Əlqərəz. Naxçıvan Muxtar Respublikasında, əziz həmvətənlərim, indi Fuad Nəcəf daha betər bir sistem yaradıbdır. İnsanlar əziyyət çəkirlər. Və İlham Əliyev Bakıda, o, mən indi adını unutdum, Naxçıvan Muxtar Respublikasına göndərilmiş Daxili İşlər Naziri, Bakıda quldur bandit başçısı, baş kəsən, narkotik satdıran şəxsi göndəriblər Daxili İşlər Naziri. O, Naxçıvanda daha betər bir indi şərait yaradıbdır. İnsanlar etiraza qalxmaq istəyir, üsyana etmək istəyirlər. Mən indi bilmirəm, Kamaladdin Heydarovla, Vasif Talıbovun danışdıqları o gizli görüşdə danışdıqları həmçinin bu məsələlər olubmu ki, Vasif Talıbovu yeridən hakimiyyətə gətirsinlər. Çünki seçkidən sonra gözlənilir ki, Naxçıvan Muxtar Respublikasında Ali Məclis ləğv edilsin, bu referendum və yaxud da hansısa prezidentin sərəncamı və s. ilə. Çünki o qanun filan Hərrəmir İlham Əliyev istədiyini bir imza ilə həyata keçirə bilir. Ali Məclisi ləğv elətdirmək və başqa bir sistem gətirmək və Vasif Talıbov ölməyibdir, uzaqlaşmayıbdır. Bunların qarşısını almaq istəyir və özü yenidən hakimiyyətə gəlmək istəyir. Kamaləddin Heydarovla görüş də məhz bu səbəbdəndir, bu qəbildənmi keçirilibdir? Bəli, deyilir ki, həm də buna görə keçirilir. Çünki Kamaləddin Heydarovun özü də seçkidən sonra vurulmaq ərəfəsindədir. Vurulur, sistemi ümumiyyətlə fövqəladə hallar nazirində ləğv edilib Daxili İşlər Nazirliyinə birləşdirilməsi və yaxud da ki, ayrıcə bir komitə adında və yaxud da hansısa bir agentlik adında fəaliyyət göstərməsi nəzərdə tutulur. Belə bir planlar da var. Hakimiyyətin daxilində gedən bu söhbətlərdir. Yəni, Kamaləddinin özü də ayaqları göydədir. Özü də sapdan asılı vəziyyətdədir. Və bu qruplaşma, Naxçıvan klanı nələr etməyə hazırlaşır, nələr planlaşdırır? Hə? İlham Əliyev, mən düşünürəm ki, İlham Əliyev ağıllı adamdır, namussuz adam olmasına baxmayaraq ağıllı adamdır.
şərəfini itirməsinə baxmayaraq, o ağlını, onu özünü hakimiyyətdə saxlamaq, manevrlərdən istifadə etmək, banditlik, namussuzluq etmək sahəsində ağıllıdır. O, bunu bilir və 21 dekabrda 21 ya 22 dekabrda Vasif Talbovla Kamaləddin Heydarovun görüşməsindən sonra bir neçə gün sonra İlham Əliyev bundan xəbər tutur. O Vasif Talbov Kamaləddin Heydarov Bakıya qayıtdıqdan sonra və yoxa çıxıbdı Kamaləddin Heydarov. Hardadır Kamaləddin Heydarov? Harda ölmüsən? Hə? Yoxdur. Əslində hardasa bir Sənqaçalda bir yanğın olmuşdu. Kamaləddin Heydarov gecədən ora getmişdi. Binəqədidə başqa bir bazar yanmışdı. Kamaləddin Heydarov gecədən ora getmişdi. Jurnalistlər gəlmişdi və sairlər. Hansı ki adam falan ölməmişdi. Kamaləddin Heydarov, ölmüsənsən, 4 nəfər insan, körpə balamız xəstəxanada doğum evində öldü. Sən harada öldün? Niyə gəlmədin hadisə yerinə? Hə? Bir gün keçdi, yenə gəlmədin. Haradasan sən? Harada həbs olunmuşsan sən? Harada sənin əlini qolunu bandallayıblar? Yoxsa səni də Eldar Mahmudov kimi ev həbsinə mi salıblar? Hə? Bu günləri Binəqədidə yanğın oldu. 6 nəfər artıq ilk xəbər verdiyimizdə 2 nəfər həyatını itirmiş deyildi. 6 nəfər həyatını itirib 24 nəfər yaralanıbdı. 24 nəfər yaralanıb 6 nəfər həyatını itiribdi mebel sexində. Onu qəsdən törədiblər. Mənə məlumat verildi ki, ilkin şübhələr var ki, qəsdən törədilibdir. Hətta cinayət işi açılıbdır, amma cinayət işi bu baş allatma cinayət işləridir. Harada ölmüsən? Niyə getmədin Kamaləddin Heydarov sənin yanğın yerinə? Harada ölmüsən? O məlumatı da verdilər ki, bir neçə gün öncə Kamaləddin Heydarov ölkədən çıxmaq istəyibdi, qaçmaq istəyibdi, qarşısını alıblar. Yəni, ölkədən qaçmaq istəyib, o havalimanına heç çatmayıbdı. Deyiblər, geri qayıt. Hara gedirsən? Müalicə adı ilə Türkiyəyə səfər edəcəkmiş. Qoymadılar. İlham Əliyev, sənin niyə cəsarətin yoxdur, hünərin yoxdur ki, bir sərəncam imzalayasın və yaxud da ki, cinayət işi açasan. Bax, elə bunlar zəmindir. Bunlar bilirsiniz nədir, əziz həmvətənlərim, bu yanğın törətmələr. Baxın, Xanlar Vəliyev əleyhində tərtər hadisələrini Azərbaycan hər yerinə çıxartdılar da. Müxalifətdən belə istifadə etdilər, müxalif kanallardan belə istifadə etdilər ki, tərtər hadisəsini İlham Əliyevi söyə-söyə tərtər hadisələrini qabardırdılar ki, şübhə yaranmasın. Deməli, həm İlham Əliyevi söylürlər, tərtər hadisələrini biz də danışırıq və həqiqətən əsrin cinayətləri törədilibdir. Amma ki, bəziləri mənim kimi dürüst, namussuz, namuslu şəkildə bunları danışırlar və günahkarların cəzalandırılmasını istəyirlər. Səmimi dürüst, niyyətim budur mənim. Əvvəldən də hələ buydu. İlk dəfə Azad Söz kanalı yaydı həmən o tərtər hadisələrinin cinayətləri. Başqaları fil qulağında yatmışdı, ağızlarını açmırdılar. Hətta bəziləri deyirdi ki, yaxşı elib cəsus tutublar. Azad Söz kanalı mənim atam Əlövsət Sadıqlı və Oqtay Güləliyev, hansı ki sonradan vurub ömürü şikast elədilər. Ömürü şikast eləyiblər, Oqtay Güləliyev danışa bilmir, ancaq gözüylə belə-belə eləyir. Oqtay Güləliyevi tanıyırsınız da, mən unutmamışam. Siz də unutmayın. Dürüst insanlar, unutmayın Oqtay Güləliyevi. Tarix unutmayacaq. Məstərtər hadisələrini o zamanında bizimlə bərabər Azad Söz kanalında o cinayətləri üzə çıxardığı üçün indi o yatır. Xanlar Vəliyevin dəstəsi tərəfindən. İndi bəzilərdə tərtər hadisələrini qabardılar, amma dürüstəsində niyyət, saf niyyətlə deyil. Olsaydı, əvvəldən etmiş olardılar, başlayardılar. DTX-nın tapşırığı ilə edirlər bəziləri onu. Niyə? Çünki DTX hətta İlham Əliyevin marağındadır. Xanlar Vəliyevin dəstəsi vurulsun. Xanlar Vəliyevin dəstəsi vurulsun. Xanlar Vəliyevdə gözlənilir vurulma məsələsi. Seçkidən sonra planlayırlar onu. Amma indi yayımın əvvəlində dediyim kimi PKK Azərbaycanda. Niyə Azərbaycana gətiriblər onu? Məsələ gətiriblər Xanlar Vəliyevin vasitəsilə. Xanlar Vəliyevin vasitəsilə Azərbaycanın hərbi prokuroru Xanlar Vəliyevin vasitəsilə və Bəylər Əyibovun da iştirakı ilə ki, orada prezidentin də özünün tam iradəsi var ki, bu PKK üzvləri Azərbaycana gəlsin. Terror təşkilatından söhbət kürdlərdən getmir. Bizim kürd həm Azərbaycanda, həm Türkiyədə, həm başqa ölkələrdə yaşayan
Yəni, hər bir xalqlara bizim hörmətimiz var. Kürtlərə də həmçinin. Amma ki, PKK terror təşkilatından istifadə edib seçki vaxtı qorxu terror əstirmək üçün Azərbaycana onları yatırıblar. Bilirlər ki, Azərbaycan xalqı, Azərbaycan xalqının o namuslu polisləri, ordusu, yəni o sistem, namussuz sistemdir Azərbaycan polis sistemi. Amma o namus damarı var onlarda. Axırda da olsa o namusun bir bıraxdığı qanlarında, damarlarında olan o namusun hisslərini onlar duyacaqlar və xalqın böyük kütləsini gördüyü zaman Dubinkanı yerə qoyacaqlar. Amma o kütlər var ki, o PKK-lılar var ki, PKK-lılar, onları Azərbaycana yatırlar. İçlərində ermənilər belə var. Bildiyiniz kimi PKK-nın tərkibində millət söhbəti yoxdur. Kürt də var, Türk də var, erməni də var. Xüsusən erməni millətindən olanlar, çünki onların hisslərində bir, xüsusən Qarabağ savaşından sonra Azərbaycan xalqına o əli silahlı olanlar, nifrət hissi keçirənlər var. Onları məhz Azərbaycana gətirirlər ki, seçki vaxtı qorxu, terror əstirsinlər Azərbaycanında. Əlqərəs, mövzudan mövzuya mən keçirəm. Xanlar Vəliyevi də vurmağı planlaşdırır, amma hələlik ehtiyacı var. Bəs niyə bəzi məlumatlar var ki, mən onları danışa bilmirəm. Yəni, bəziləri var ki, mən onları danışa bilmirəm. Çünki o məlumatları danışsam, bu məlumatları verənlərin kimlikləri hakimiyyət daxilindəki generalların kimlikləri ortaya çıxacaqdır. Və biz bu məsələdə xalqın böyük ümumxalq mitingi ərəfəsində dəstəksiz, dayaqsız qala bilərik. O baxımdan incimin, əziz həmvətənlərim, elə məsələlər var ki, hələlik vaxtı deyil onun izahının. Bizi YouTube üzərindən artıq 5200 nəfər izləyir, canlı izləyir. Xahiş edəyəm, izləyən hər bir kəs yayımı bəyənsin və paylaşsın. Bəyənənlərin sayı isə 1800-dür. 5200 izləyir, 1800 bəyənibdir. Xahiş edirəm, bax, kənarda telefonla tutub baxırsınızsa, televiziyada translasiya eləmişsinizsə, telefonda girin, Azad Söz kanalı, YouTube kanalında abunə olun, həm abunə deyilsə, bu videoda, bu canlı yayımın bəyənmə düyməsini basın, ondan sonra çıxın istəyirsiniz, baxarsınız, televiziyada davam edərsiniz. Biz bu mövzuya indi mən qayıdacağam. Əziz həmvətənlərim, Kamaladdin Heydarovun oğlu Talih Heydarov və Vasif Talibovun oğlu Rıza Talibov Dubayda hər ikisinin və həmsinin də Londonda biznesləri var. Və bu görüşdən, Naxçıvandakı olan görüşdən sonra onlar sıx təmasa keçiblər. Sıx təmasa keçiblər. Dubayda nə planlaşdırırlar? Londonda nə planlaşdırırlar? Ondan da indi mən indi söhbətə yenidən girəcəm. Amma qaydaq. 2 gün öncə Azad Söz kanalında araşdırmanı, bomba hadisəni yaydım mən. Sənədlər göstərdim. Baxdınız da ona siz. İlham Əliyevin qızları Dubayda nə hoqqalardan çıxırlar. Baxdınız mı ona? Sənədlər. Sənədlər danışdı. Müqavilələr. İlham Əliyevin qızları Leyla və Arzu Əliyevanın imzalarını göstərdim mən. İmzalarını. Baxın, imzaları nədir? Bu oğruların, bu quldurların, bambılı Leylanın, bu debil Leylanın İmzası L-A L-A Bu Leyla Əliyevanın imzasıdır. Bax, peçatdığı möhürdür. Bə, nəydi bu? Nəyin möhürüdür? 310 milyon dollara 1 milyard 140 milyon Birləşmiş Ərəb Əmirlikləri dirhəminə Mercury otelini Dubayda satırdılar. Onun həmçinin Arzu Əliyeva, onun da imzası oradadır. Görürsünüz? Dəyərli dostlar. Pasport nömrələrini, hələ bu məlumatlar Azərbaycan mediasında heç yerdə getməyibdir. Gedə də bilməz. Kim bu qizli sənətlər ortaya çıxarda bilər? Tural Sadıqlıdan başqa. Əynimizi kəfənə geyinib edirik bunları biz. Kim eləyə bilər? Dəyərli dostlar, mən indi WhatsApp nömrəsində, baxın, eynən ekrana qoyuram.
mən həqiqətən yəni bir tərəfdən çox qürur hissi keçirdirəm ki, bu missiyanı üzərimizə götürmüşük. Qarşıda sabah da ölə bilərəm, biri gündə ölə bilərəm, bu gündə ölə bilərəm, öldürə bilərlər. O Oğrubaşı adının Əhmədzadə var, onun vasitəsilə killer dəstəsi hazırlayıblar, elə bilirlər ki, xəbərim yoxdur. Və bu adının Əhmədzadə məhz dövlət təhlükəsizlik xidməti vasitəsilə bunları edir, bunlardan xəbərimiz yoxdur və yaxud da Avropanın hüquq mühafizə orqanlarının xəbəri yoxdur. Necə ki, Məhəmməd Mirzəlini öldürməyə gedəndə 100 kilometrdən tutulmuş da, siz də elə tutulacaqsınız və bu dəfə çox pis olacaq. Eybi yox, yəni deyirəm, ola bilər ki, gəlib lap 1 kilometr yox, 10 metrliyimə çatırlar və vuralar məni. O da ola bilər, öldürə də bilərlər. Amma azad söz yaşayacaq. Etibarlı əllərdədir. Məni susturacaqsınız. Əziz həmvətənlərim, və mən bir tərəfdən qürur hissi keçirirəm ki, bu missiyanı üzərimə götürmüşəm. Zənglər eləyirlər, bax, efirlərə də zənglər eləyirlər. Dərdlərini danışırlar. Nə qədər insanın dərdlərini həll eləmişik biz. İnsanlar ümid görürlər. Bəli, bəziləri müxalifətçi yadında deyirlər ki, xaricdə siz özünüzə lider görməyin, bilməyin. Azərbaycanda dırnaqarası cib müxalifətidir. O reistin müxalifətidir sizin ümid yeriniz. Həmən o reistin müxalifəti giriblər indi deşiklərinə çıxmırlar. Xalq indi bir şey istəyir. Xalq lap heç bir şey istəməsin. Sənin üzərində düşür missiya ki, Əliyevlərə qarşı mübarizə aparmaq. Belə bir saxta seçki oyunu İlham Əliyev özünü prezident elan eləmək istəyir. Saxta seçkilər təyin eləyib, oturublar yerlərində, heç bir iş görmürlər, heç bir kampaniya aparmırlar. Azərbaycanda İlham Əliyevin əleyhində bu seçki kampaniyasını aparmayanlar, konkret işlər görmək istəməyənlər, görməyənlər, bunlar saxta müxalifətdirlər. Gerçək müxalifət, saxta müxalifət bugün bilinir. Düşmənlə üzbəyüz döyüşlərdə bilinir. Qaçıb səngərə girməklə bilinmir. Heç səngərləri də yoxdur. Nə qədər çağırışlar eləyirik ki? Yəni, nə qədər deyirlər ki, sən mənə möhtiyac bilmirsən, özün elə deyə bildiyini. Amma mən eləyirəmsə, yaxşı, mən bir bloger kimi siyasətə qoşulmuşamsa, mən bir jurnalist kimi siyasətçi olmuşamsa, də sən onda adını niyə siyasətçi qoyursansan? Mən siyasətçi olmuşam ona görə ki, sən siyasətçilik eləmirsən. Sən oyunbazlıq eləyirsən. Ona görə mən siyasətçi oluram da. Yoxsa mən də sənin kimi siyasətçilərə çıxararam efirimə, danışdırdıraram. Axı bilirəm ki, heç bir iş görmürsünüz, görmürlər. Xalqa yalan vəddər vermirlər, yalan da vəddər vermirlər, vədd də vermirlər, söz də demirlər. Çağırış da etmirlər, kampaniya da aparmırlar. Başqalarını ancaq badalaq vurmağı bilirlər. Tural Sadıqlı bu prosesin önünə keçibdir. Önünə keçdiyi üçün ona badalaq vermək lazımdır. Yıxılsın yerə. Onu bunu banladırlar orada burada. Ağlınızı başınıza yığın. Sizə mən əvvəlcədən dedim ki, banlatmayın adamlarınızı mənim əleyhimdə. Banladarsınız da cavabınızı da alarsınız. Yerindən sürünən sizin hörmətinizi yerin altına apararam mən. Bəsdirin ayıbdır. Xalqı allatdınız. Əlqərəz, əziz həmvətənlərim, miting məsələsinə giririk biz. Mən yeni qoşulan izləyicilərdən 5300 nəfər bizi canlı izləyən hər bir kəsdən xahiş edirəm. Yayımı bəyənin və efirdə gördüyünüz zəng edin və mən yayımın əvvəlində dediyim kimi üzr istəyirəm. Bəli, yayımın əvvəlində dediyim kimi xəbərləri gözləyirəm. Ola bilər ki, bu xəbər, bu veriliş elə boyunca bu məlumatlar gəlsin və elə bu canlı yayımda mən mitingin gününü təyin olunmuş gününü elan eləyim buradan. Əziz həmvətənlərim, bu miting seçkidən əvvəl nəzərdə tutulur. Mən xahiş edirəm, şəhərlərdə yazın. Gələcəksinizmi? Mən şəhərləri görmürəm, yazırsınız. Gələcəksiniz və yaxud da miting olsunmu? Miting olsun, zəhmət olmasa yazın. Şəhərlərdə. Və başqa kanallarda əgər sizin baxışlarınız, baxmaq istəsəniz, o kanallarda da bu yayın bitdikdən sonra şəhərlərdə yazın. Tural Sadıqlı meeting. Tural Sadıqlı meeting. Çünki başqa bizim indi müzakirələrimiz gedir. Sabahları çox vacib bir görüşümüz var. Elə canlı yayınların qarşınızda olacaq sizin. Sabahları bizim bir vacib bir görüşümüz var.
bir neçə nəfərlə, bir neçə Avropada yaşayan qəhrəmanlarla, onları mən qəhrəman adlandırıram, görüşümüz olacaqdır və onlarla da canlı yayımımız olacaqdır. İzləyəcəksiniz və planlarımız da orada yayımlanacaqdır və Əliyev hakimiyyətinə qarşı biz birik, birlikdəyik. Kimdən nə isə küslü, ümülü falan, bunların hamısı boş söhbətlərdir. Əliyevin qarşısında biz birik və hər kəs də bir olmağa mən çağırıram. Hər kəs bir olsun, birləşəyin, Əliyevlərdə divrəyin. Bəli, mintinq istəyirsinizmi? Yazın şəhərlərdə. Əziz həmvətənlərim, deməli, Birləşmiş Ərəb Əmirliklərində İlham Əliyevin qızları, bax bu qadın olan bu qadını tutublar, bu qadın adı əslən İran vətəndaşıdır. Əslən İran vətəndaşıdır. Böyük Britaniya, daha doğrusu əslən İranlıdır, Böyük Britaniya vətəndaşıdır. Leyla və Arzu Əliyevanın Sahra Evseko şirkətində səlahiyyətli şəxsdir. Və bu şəxs də Farnuş Fərsiyardır. İlham Əliyevin qızlarının Merkuri otelini satmağı qərarlaşdırıblar. 310 milyon dollara, 1 milyard 140 milyon Birləşmiş Ərəblərinin dirhəminə, kimə Əfqanistanlı iş adamı Qulam Siddiq Davudyara. Və bu zaman aralarında sözləşmə olub, müqaviləni imzalayıblar keçən ilin sentyabr ayında, 2023-ün sentyabr ayında. Bu da həmçinin oktyabr ayında və noyabr ayında 3 ay müddətində otelin təhvil təslim prosesi keçiriləcəkdir. Otel də çox böyük oteldir. Otel çox böyük oteldir. Şəkilində mən göstərdim Merkuri oteli və bu otel Dubayda ən mərkəzi yolda Şeyx nə bilim nə yoludur. Böyük bir prospekt idi. Bir ki, Azərbaycanda görbəcər Heydər Əliyevin prospekti. Heydər Əliyev prospekti elə bil ki. Bu prospekt kimi böyük bir oteldir. Və otelin içərisində çox çox hündür mərtəbəli bir oteldir. Belə dəstgah bir şeydir, belə həngamə bir şeydir. 310 milyon dollara satmağı planlaşdırırdı. Siddiq Qulam Siddiqə satılmaq ərəfəsində imzalanır, atılır və s. və 35% ümumi məbləğin 35% 100 milyon dollar girov qoyulur. Yəni zəmanət verilir ki, bu otel alınacaq, behin verirlər. Və sonradan İlham Əliyevin qızları Leyla və Arzu Əliyevanın tamahı iştahı çox çəkir. Səudi Ərəbistanından bir başqa bir iş adamı təklif eləyir ki, artıq imzalar atılıbdır. Artıq otel daha təhvil verilibdir. Arada 100 milyonluq bir çek var. Və deyilir ki, İlham Əliyevin qızlarına, daha doğrusu bu Farnuş Fərsiyara, İlham Əliyevin qızlarının səlahiyyət nümayəndəsinə, bəs mən o oteli sizin o 310 milyon dollara satırsınız. Mən 410 milyon dollar verirəm. 1 milyard 500 milyon Birləşmiş Ərəb Əmirlikləri dirhəmi verirəm. Və o zaman Fərnuş Fərsiyar Əliyev bacılarının adamı Londonda olur. Dərhal iç reislə gəlir Dubaya və onunla danışıq aparır və axı əvvəlki başqa birinə satıbdı bu. Amma təhvil təslim işləri 90 gün müddətində həyata keçirilməkdir. Böyük zırıltı bir şeydir onların otelin təhvil təslimi, işçilər və s. Və razılıq əldə olunur. Deyir ki, yaxşı, Qulam Siddiq, sənə 100 milyonu biz verəcəyik. Qaytarırıq sən 100 milyonunu, amma biz oteli sənə satmaqdan daşınırıq. Ona 100 milyonunu qaytarmır. Buradan da 100 milyon qabağa düşür. Toplamda 200 milyon. Fırıldaqçılara baxı. İndi bəs İlham Əliyevin görüşünə gəlirlər. Heydər Əliyevlə görüş keçirdilər. Balaca Heydərlə həmçinin. Birləşmiş Ərəb Əmirliklərinin prezidenti. Bu səfər boş-boşuna keçirilib. 200 milyonlu artıda söhbət var. Əziz həmvətənlərim, siz yəni çox şeydən xəbəriniz olmur. Azad Söz kanalı ortalığa bunları çıxardır sonradan bir neçə ay sonra olmasına baxmayaraq. Baxın, nə 29 bir böyük bir
Ümumdünya konferansı var. Birleşmiş Ərəb Əmirliklərinə keçirildi 2023-cü ildə. 2024-də Azərbaycanda keçirilməsi planlaşdırılır. Dedi ki, Birleşmiş Ərəb Əmirliklərinə biz özümüz əlimizə götürürük bunu Azərbaycanda keçirməyi. Niyə bilirsiniz? Və nəyə görə Birleşmiş Ərəb Əmirliklərinin prezidenti Azərbaycana gəldi və İlham Əliyev bundan əvvəl bir ay öncə Birleşmiş Ərəb Əmirliklərinə səfər etdi? 200 milyon dolların söhbətinə görə. Həmən orada o fırıldaqlar var ki, İlham Əliyevin Sahra Evsoko şirkəti, qızlarının Dubai'dəki Sahra Evsoko şirkəti 200 milyon xeyir əldə etmişdi. Fırıldaqda bir oteli satmaqda güya birinə satır, 100 milyonu qoyur cibinə satmır, beyni qoyur cibinə, 100 milyon bahasını başqasına satır. 200 milyon. Bax, bu fırıldağın sahibidirlər bunlar. Və bu 200 milyon məhkəmələr var axı, dünya ölüb batmayıb ki. Amma birinci haradan keçir? Birləşmiş Ərəb Əmirlikləri Məhkəməsindən. Qulam Siddiqi, hansı ki 100 milyonunu verməlidir, ona vermirlər. Onu şantaj eləyirlər, hədəliyirlər, təhdid eləyir ki, Birləşmiş Ərəb Əmirliklərinin hakimiyyəti İlham Əliyevlə çox yaxındır. Burada əlində nə varsa hər şeyi əlindən alınlar. Polisi ilə, məhkəməsi ilə, qanunu ilə, nə bilim, nələri ilə, hətta mafiyası ilə adamlara, Əfqan iş adamına təsir eləyirlər, təhdid eləyiblər. O da ölkədən çıxıbdır. Dubai'dan çıxıbdır. Bəs bu Dubai İlham Əliyevin dədəsinindir. Necə orada bu hökmün sahibi olubdur? Hə? Necə oldu? Bax belə prezidentliyindən istifadə eləyir. Azərbaycanı neçə 100 milyon əslində sərmayə lazımdır ki, o otelləri tiksinlər, insanlar gələcəklər Azərbaycana, turistlər və s. O hansı ki Dubai'da keçirilmiş əvvəlki o konferansı Azərbaycanda keçirməyi planlaşdırırlar. O formula yarışları kimi, o nə bilim Avropa oyunları kimi dövlət büdcəsindən ötəyəcəklər. Orada isə 200 milyonluq o fırıldağın üstünü örtmək üçün Dubai Birləşmiş Ərəb Əmirliyinin hakimiyyəti ilə belə əlaqələr qururlar. Siz də elə bilirsiniz İlham Əliyevin xarici siyasətidir. Hə? Xeyr. Bax, Azad Söz kanalı bu gizlinləri ortaya çıxardı. Sənədlərlə sübut etdim mən. Və yandıran tərəfi bilirsiniz mənə, əziz həmvətənlərim, nədir? Qarabağda sentyabr ayında döyüşlər gedirdi. 200-dən çox şəhid verdik biz. O ərəfədə qazilərimiz, şəhidlərimiz olduğu bir ərəfədə Qarabağda Xankəndi istiqamətində İlham Əliyevin abırsız qızları Merkuri otelini Dubai'da satırdılar. Bax, mən bunları ortaya çıxarmışam. Bu məlumatlar, bax, bu cür məlumatlar Azərbaycan mediasını, Azərbaycan jurnalı, hansı bir Azərbaycan jurnalisti ortaya çıxardır? Heç biri. Demirəm, Əmir Şahin. Ümumiyyətlə, müxalifət, müstəqil mediada belə bir şeylər yoxdur. Mən özümü böyütmək, yekə göstərmək üçün, yekə kanalı üçün demirəm. Amma çox böyük işlərdir bunlar sənədlərlə, sübutlarla, İlham Əliyevin qızlarının imzaları ilə, bank çekləri ilə, şirkətlərinin sənədləri ilə ortaya qoyuram, peçatdı. Bəs bunu İlham Əliyevə qarşı mübarizə aparan Azərbaycanlı müxalifət deyən şəxslər bu məsələni əlində bayraq edirmi? Yox, etmirlər. Niyə etmirlər? Bax, İlham Əliyev saxta seçki keçirir. Ay saxta seçki İlham Əliyev. Ay saxtakar. Sən belə mi gedirsən seçkiyə? Deyə bilərlər, demirlər. Kampaniya apara bilirlər, bilərlər, aparmırlar. Tural Sadıqlı ilə aparırlar, əleyhində aparırlar kampaniyanı. Niyə? Mən hakimiyyət Əliyevin ən ürəyindən vururam. Ona görə sizi narahat eləyir. Məni vurmağa çalışırsınız, məni vurursunuz. Niyə vurmursunuz? Niyə istifadə eləmirsiniz? Bax, bu araşdırmanı, bu xəbəri niyə yaymırsınız? Niyə Azərbaycanda özünə dürüst müxalifət deyən şəxslər bunu yaymır? Hə? Niyə? Niyə yayıb və əleyhində, İlham Əliyevin əleyhində kampaniya aparmır? Belə boş-boş ancaq söhbətlər azsa bir kanala çıxanda heç orada 2500 nəfər adam baxmır canlıda. 5500 canlı yayımda Azad Sözü izləyirlər indi insanlar. Niyə? Çünki burada doğrular danışılır. Çünki İlham Əliyevin əleyhində dayanan topu ilə, tüfəyi ilə bu kanaldır. Haradadır o müxalifət? Niyə bu məlumatları yaymır? Niyə qısqancılıqla yanaşır Azad Söz kanalına? Dəyərli həmvətənlərim və sabahları bizim o cəsarətli mühacir Azərbaycanlılarla bir görüşümüz olacaq. O görüşdən ilə canlı yayıma çıxacağıq. Sizin qarşınızda olacağıq.
Ve orada çok mühim mesajlarımız olacaktır. Çok mühim mesajlarımız olacaktır. Bu insanları sabahçı verilişte insanları bir arada evveller görmemişsiniz. Məni o şəxslərlə ayrı-ayrılıqda belki de görə bilərsiniz. Amma ki, hamımızı bir yerdə heç vaxt görməmişsiniz. Amma görəcəksiniz. Görəcəksiniz və gözləyin. Biz birlikdə yanayıq, Avropada birliyi də təmin edirik və o şəxslərdə İlham Əliyevin qorxulu röyalarıdır. Sabahları görəcəksiniz, əziz həmvətənlərim. Və mitingin, üzr istəyirəm. Zənglər bəli açıqdır, zəng edə bilərsiniz. Mənə görürəm ki, zəng eləyirlər, deyirlər ki, qəbul edirsinizmi? Vacib mesajı indi oxuyacağım mən mitinglə bağlı. Bir zəngi qəbul eləyə, mən həmən ərəfədə o mesajı oxuyum. Buyurun, canlı efirdəsiniz, xoş gördü. Salam, qardaş, axşamın xeyir olsun. Axşamınız xeyir, buyurun. Xalqımı da salamlayıram. Tural qardaş, səndən bir deyən arxan söhbət eləmək istəyirəm. Bu üsyan deyirik, ondan sonra bu inqilab ki deyirik. Gəlin, bu inqilab söhbəti, üsyan söhbəti birbaşa müharibə deməkdir, müharibə. Xalqı birbaşa elə bir qaldırırıq birbaşa bu heydərizmin üstünə. Azərbaycanda həqiqətən də heydərizm nifrət yaradı. Nə qədər oğlanlarımız, nə qədər qardaşlarımız ölüb. Xalq bir dəqiqə heydərizmdən qisas istəyir. Allaha and olsun. Elə biri mən özüm olum, ha, qardaşsa. Mən bir dəqiqə qiyama, usyana, müharibə kimi baxıram mən. Bax, Allaha and olsun deyirəm. Yəni ki, heydərizmi bir dəfəmli Azərbaycanla silmək, yox eləmək lazımdır. Əgər bunu eləməsək, Azərbaycan yox olacaq. Mən Azərbaycanın qeyrətli oğlanların çağırıram, evində qız balası olan oğlanları çağırıram, bacısı olanları çağırıram, həyat yoldaşı, anası olanları çağırıram. Bəs, yəni bu hakimiyyət hakimiyyət diyor qardaş. Əgər bu hakimiyyətin biz üstünə düşməsək, Azərbaycan təmiz müvəffəq edəcək, Azərbaycan təmiz yox olacaq. İlham Əliyev heydərizmin yolun gedir, bir dəqiqə heydərizmin yolu da ki, Türkiyədə gedir, ha, Erdoğan da o yolu gedir. Görə, Türkiyəni bir dəqiqə Erdoğan, hə, o bayrağının rənginə döndərəcək. Yəni ki, heydərizmdən PKK-nın lideri var, ha, Öcalan. Öcalanın yolun gedir. Bir dəqiqə İlham Əliyev. O Öcalanın öldürdüyü Türkiyin sayın biz yenə bildik. 30 min öldürüb. Abra 30 ildə bəlkə də 300 min Azərbaycanlını öldürüb. Hələ də əl çəkmirlər bunlar bizdən. Qardaş, milləti mən müharibəyə çağırıram. Yəni bunda susmaq olmaz. Təşəkkür edirəm. Aylını təşəkkür edirəm. Başqa zənglər də var. Müharibə məsələsində mən toxunacağam. Əziz qardaşım, gör nə deyirəm mən. PKK deyirsiniz. PKK-nı dəvət ediblər Azərbaycana. Xanlar Vəliyev. Qurana and olsun, mən and içirəm ki, hə, o PKK-nı mən Bakıda, hə, prosa plan lazımdır, plan üzərində işləmək lazımdır, hə, diri-diri yandırmaq olar. O PKK, hə, pox yer ölüsün, dirisin, ağzına, Bakıya girməyinə peşman olar. Prosa plan üzərində işləmək lazımdır. Mən də elə bir insanam ki, mən də qisasa hazırlanıram, hazırlaşmışam, varam. Allaha and olsun, balalarımın azadlığına görə, Azərbaycanımın azadlığına görə. Prosa igidlər, cigidlər lazımdır ki, sxem üzərində işləsinlər. Elə oğlanları çağırmaq lazımdır ki, o planları cızsınlar. Nəinki, bir dəqiqə hakimiyyətdə olanlar hamısı öldürülməlidir. Xalqı onun üstünə çağırıb. Öldürməkə. Yəni, Əliyevləri yandırmağa, ondan sonra hakimiyyətdə oturanların başlarını kəsməkə, namazın başı kəsilməlidir. Təşəkkür edirəm zənginiz üçün, sağ olun. Sağ olun. Yox, baş kəsmək, öldürmək və s. bizim işimiz deyil, buna da biz çağırmarıq, çağırmayacaq da. Amma müharibə məsələsi deyil, müharibə. Bu, müharibə deyil. Müharibəsiz, qansız, xatasız. Qardaşım, Gürcüstan, biz Qafqaz ölkəsiyik. Biz Qafqaz ölkəsiyik. Biz Afrikanın mərkəzi hansısa bir Kongo deyilik, Nigeriya deyilik. Biz
ne bileyim Afrika ölkəsi deyilik, biz Ərəb ölkəsi də deyilik. Şərqdə ilk cümhuriyyəti quran biz olmuşuq. Gürcüstan, Ermənistan qansız, xatasız necə ki dəyişdilər. Sivil dövlət qurdular, azadlıqlar var, demokratiya var, yaxşı yaşayış artıq başlayır onlarda. Bizdəkindən artıq maaş alırlar, minimum əmək haqqı oradakılar orada daha çoxdur. Biz Qafqaz ölkəsi, 3 ölkəyi, Qafqaz arxası ölkə, Zaqafqaziya, 3 ölkəyi, bizi başqaları ilə qarışdırmayın. Qansız, xatasız, sakitcə insanlar küçüyə çıxır, yürüş eləyir, miting eləyir, oturur bir gün, üç gün, beş gün, bir həftə, on gün, bir ay. Çəkə də bilər bir ay. Uzun da çəkə bilər bəlkə də. Amma bu proses başlayıb artıq. Bu prosesi biz başlattıq artıq. Biz Qafqaz ölkəsiyik. Biz Avropa ilə Asiyanın arasında biz qanunla Avropa ölkəsi, Avropa parlamentinin, Avropa parlamenti, Avropa Şurası Parlament Asambleyasında bizim saxta da olsa deputatlarımız oturur. Öhdəliklər götürmüşük. Biz Avropa, ona görə İlham Əliyev özü də yəni bəzən malalayır, o tərəf bu tərəfdən oynayaraq siyasət aparır. Yoxsa İlham Əliyevin özünə olsaydı, dünəndən olmuşdu Türkmenistan, dünəndən olmuşdu Kim Çin, Şimali Koreya prezidenti. Bunu dünəndən olmuşdu. Ola bilmir. Regionumuz ona imkan vermir. Qonşularımız, qonşuluğumuz ona imkan vermir. Avropanın içində olmamız ona imkan vermir. Yəni biz qansız, xatasız, müharibəsiz, silahsız insanlar sadəcə öz cəsarətlərini ortaya qoymaqla Əliyevləri devirəcəklər, dəyişəcəklər. Miting, miting, ümumxalq mitingləri etməklə, meydan yerindən qaçmamaqla, meydanı böyütməklə canlı yayımlar gedir. Məsəl üçün toplandı bir ora 30 min, 50 min adam bəsdir. Bəsdir nəyi bəsdir? Ha? 30 min, 50 min adam yığılır. Ondan sonra canlı yayımlar prosesi dünya izləyir, Azərbaycan xalq izləyir, bizim kanallar və s.lər vasitəsilə proses gedir. Bir canlı yayıma 10 min, 50 min adam baxır, 50 min içərisindən bir 10 mini də qoşulur ora. Qonşularını çağırır, ailəri elindən gəlir. Axşam olan bir şey səhər görürsən ki 50 min toplaşmışdı, bu dəfə oldu 80 min. Böyüdü, artıq o mitingi dağıtmaq asan məsələ olmur, heç mümkün olmur. Çünki 80 min 50 minə qayıtmayacaqdı, 80 min 120 min olacaqdı növbəti gün. Belə-belə artacaq, 200 min 300 min olacaq. İlham Əliyev dayana biləcəkmi? Yox. Biz buna hazırlayırıq insanları, buna çağırış edirik, bunu planlayırıq biz, bunu hədəfləyirik. Yəni beləcə biz sivil normal qaydada kimisə başın kəsməyə ehtiyac yoxdur. Kimisə biz quldur deyilik. Biz qana susan almışıq. Hakimiyyətə gələcəyik. Gələcəyik və o bizim başımızı kəsənlər, balalarımızı həmən o xəstəxanalarda yandıranlar, tərtər cinayətlərini törədənlər, xəyanət göstərib şəhidlərin sayının artıranlar, əskərlərimizi öldürtdürənlər, cinayətləri törədənlər, onlar qanun qarşısında cavab verəcəklər. Onlar başa kəsilməkdən daha betər olacaqlar. Onlar daş kərxanalarına göndərib deyəcəklər ki, deyəcək ki, gedin işləyin orada. İlham Əliyev, yanındakı quldurlar, o nazirlər, o belə özlərini belə ən ali hesab edirlər. Ha. Belə, necə ki, onlar sonra belə, mən hansısa heyvana bənzətmək istəmirəm, heyvanları təhqir eləmək istəmirəm. O bəzi heyvanlar orada belə cüllüt-cüllüt dururlar ya qabaqlarında və yaxud da ki, pis, rəzil, alçaq vəziyyətdə. Bax, onlardan olacaqlar. Hansılar ki, baxın, böyük generallar var idi, ha, generallar, ordu generalları var idi. Türkiyədə o 15 Temmuz deyirlər, o ərəfələrdə, onlar qiyamda, inqilab etməkdə, Erdoğana qarşı olmaqda ittiham olundular. Belə yüzlərlə belə sıralandılar, hansı ki, əvvəllər hegemon şəxsi idilər. Belə əlinlərində belə formalar, rütbələri və s. çox cüssəli görsənirdilər. Sonradan onlar belə Maykada azadda belə insanlar tüpürürdülər onların üzərinə. Yenə də mənim məcazı mənə deyirəm, tüpürəcəklər bunların üzərinə. Daş kərxanalarında işləyəcək yolları biz. Deyəcək ki, dövlət heç havayı çörək də verməyəcəkdir. Göd o çörəyi özün qazan. Daşını daşı, gətir qoy, kamaza yükləy, işlə, çörək pulunu al. Bax, elə eləyəcək. Ölümdən betər olacaqlar. Neçəsi özlərini elə intihar eləyəcəklər. Paltarları ilə intihar eləyəcəklər, özlərini asacaqlar kameralarda.
Bax, elə bir şərait gətirəcəyik biz. Cəzalarını Allah verəcək. Özlər özlərinin cəzasını verirlər. Efra, başqa bir zəng var. Mitik barəsində də xəbərlər gəlibdi, dəyərli dostlar. İndi deyəcəm mən sizə. Xahiş edirəm, izləyən hər bir kəs bizi 3100 nəfər bəyənibdi, amma 5300 nəfər canlı izləyir. İzləyən hər bir kəs yayımı bəyənsin, paylaşsın. Buyurun, efirdəsiniz. Salam, buyurun. Turabət müəllim, bağışlayırsın, narahat edirəm. Buyurun. Mitinglərdən bağlı bir fikrimi bildirmək istəyirdim mən sizə. Buyurun. Bu, məsələ belədir ki, bunlar qan yolu ilə gəliblərsə, qan yolu ilə də getməlidirlər. Yəni. Mən... Deyirsiniz ki, Mən elə düşünmürəm və bu barada da danışdım mən. Çünki bunun polisləri cəmatı tapa-qapa deyib, şəhəri soxacaqlar maşınlara, barbasacaqlar çəni. Təşəkkür edirəm, təşəkkür edirəm. Alo. Sağ olun, başqa bir zəng var. Buyurun. Axşamınız xeyir. Axşamınız xeyir, Arzu bəy. Üçün çağırdınız, mən də çağırışınıza dəstək üçün zəng elədim. Əziz dostlar, hamımız bəyənək, paylaşaq, dəstək olaq. Son şansımızdır, əziz dostlar. Yəni, mən təklif edirəm ki, bu ili diktatura ilə mübarizə və inqilab ili elan edək və dünyada daha bir ölkə demokratiya ilə tacılansın. Necə ki, İlham Əliyev öz başına iqlim ili Heydər Əliyev elan edək, müxalifətdən ona bir həmlə gəlsin. Baxın dostlar, acılıq, xəstəliklər, ölüm, vəhşilik, şiddət, qəddar, bu ölkənin taleyi budur. Səsim gəlirmi dostlar? Bəli. Yəni, Azərbaycan xalqında o güc, o iradə var ki, yarım trilyoner olan İlham Əliyev və bandasını qulağına tutub yerə indirsin. Yaşayaraq ölməkdənsə ölümümüzlə yaşayaq, dostlar. Yəni, bu ölkəni bu işğalçılardan, terrorçulardan təmizləyək. Bütün dünya, Amerika, Qərb, PKK-nı terror təşkilatı kimi tanıyıb, İslam dövlətləri. Biz ölkəmizdə niyə onlara yer verməliyik? Azərbaycanı təmizləməliyik. Baxın, minlərlə şəhid ailələri var. Yasamal, Kubinka, Sovetski sakinlərinə səslənirəm. Zaman yatmaq zamanı deyil. Şərəf sınağıdır. Biz bundan keçməliyik. Bax, günahsız varlı insanların əvəzinə məhbəsə atılan kasıblara deyirəm. Bax, hər birimiz gəlin birləşək. İlham Əliyev seçki təyin edir, biz də inqilab təyin edirik. Yəni, onu kresloya deyil, istefaya göndərək. İnqilaba gələcək adamları anket üzərindən siyahlaşdırılmalıdır. Ortaq yayımlar edilməlidir. Yayımlarda virtual miting və ictimai müzakirə olunmalıdır. Nələr təklif olunmalıdır və 5 kanalda eyni vaxtda olursa nə qədər qatılım olur? 7.495.000 MSK seçici açıqlayıb 18 yaş. 7.495.000-in tip birinci Azərbaycanda bax ardıcılıqla deyirəm. Mən çox izlənən YouTube-dur, Instagram-dır, üçüncüdə Facebook-dur, dördüncüdə TikTok-dur. Bax burada 7.400.000-500.000 kütləyə çatmaq lazım. Bir adam bir neçə dəfə də baxa bilər. 2 milyon izləsə ailəvi baxanlar da ola bilər. Bax bunu eləməliyik. Burada bir qardaş Səmurdur. Mübarizə 49-cu maddə etiraz deməkdir. İlham Əliyev bu maddəyə imza atıb xalqın etiraz eləmək hüququ var. Yəni necə ki bir xalq demokratları seçki ilə dəyişdirə bilirsə bu hüququ varsa eləcə də diktatorları inqilabla demək hüququ var. Yəni, bax, çoxlu təkliflər var. Onu qısaca deyim, universitetə qəbul olunsalar da, bax, pulsuz təhsil ala bilməyən adamlar var. Bax, bu devrim sənin devrindir. Övladının yanında hansı ki, pərt olanlar, bax, köpük kusanlar, səhər-səhər durmur, günorta dursun, bir yemək təxirə düşsün. O insanlara səslənirəm. Təqaüd yaşına çatsalar da ildən ilə 6 ay qaldıranlar, sənə deyirəm, sosial yardım Azərbaycan xalqının 90%-nə düşür. Sizə deyirəm, kreditlərdə sürünən insanlar, qalxın ayağa, siyasi fəallar, dindarlar, bax bu iqtidardan zərər çəkən 10 milyon xalq, İlham Əliyev və bandası faşizmi geridə qoydu. Yəni, Azərbaycanda yeni bir faşist, dünyada yeni bir faşist model qoyublar. Əziz dostlar, seçki saxtakarlığına etiraz etməyənləri xalq tanıyacaq. Özünə gerçək müxalifət desin, ana müxalifət desin, fərqi yoxdur. Kim ki xalqın inqilab etmək, diktatoru göndər eləmək hüququndan qatılmırsa, ona mani olursa, deməli ona rejimə xidmət edir. Dediyimin arxasındayam. Saxta seçkiyə gəlin deyənlər, müxalifətdə var idi, seçki ilə gedəcək. İndi saxta seçki etiraz təyin etməsələr, onlar yaramazdı bu xalqı aldadanlardır. Çünki Azərbaycanda müxalifət partiya olaraq, mən hipotetik olaraq deyirdim ki, ayrılıb.
İnqilab müxalifəsi seçki müxalifət, partiya anlamında, hələ sizi demirəm. İndi hansı ki o seçki müxalifəti, belə cib, mib, necə siz qafiyələşdirirsiniz, kateqoriyalaşdırın. Bax, onların sınavı olacaq. Bu həm də sizin mi, yoxsa özünü gerçək müxalifət adlandıranların mı xalq tərəfindən dəstəklənməsinin sınavı olacaq? Zaten baxışlarda onları bəzən keçirsiniz. Bu, inqilabın büdcəsi olmalıdır. Konkret yol xəritəsi. Yol xəritəsi nədir? Hədəf atılacaq adım tək-tək yazılmalıdır. Və bunlar hamısı bir-bir müzakirədən çıxarılmalıdır. İnventarlar olmalıdır. Hansı partiya, bir nəfər, beş nəfər, hansı təşkilat, dərnək, ictimai qurum, dindarlar nə kimi dəstək verəcək? Bunlar konsepsiya halına salınmalıdır. Xalq sizinmi, yoxsa bir daha deyirəm, baxın, burası çox önəmlidir, əziz dostlar. Hansı ki, kim ki xalqı öz demokratik etiraz etmək haqqına, hansı ki mane olacaq müxalifətdə, deməli onlar rejimə xidmət edirlər, deməli onlar konstitusiyanı saymırlar, demokrat deyənlər xalqla hesablaşmalı, deməli xalqla hesablaşmayacaq, yəni xalqın gözündən düşəcəklər. Bu anda siz psixoloji durumu ələ almışsınız, çox qorxur Əliyevlər, bunu sizə deyim. Dolayısıyla xalq artıq kimin xalqa, kimin Əliyevlərə birbaşa, cibdə, dalda, ortada xidmət etdiyini görəcəklər. Bax, ona deyirəm, o həmin adamlara deyirəm, güclü təbliğat eləmək lazım. Sonda bunu da deyim. Yəni, baxın, tərtər işgəncələri görən 1700 nəfər var, qazi ailələri var, minlərlə, şəhid ailələri var, əziz dostlar. Bax, bunları hamısını bir araya gətirmək lazımdır. Çoxlu sayda insanlar var ki, onların torpaqları ələ alınıb, agroholdinglər tərəfindən. Bax, bu insanlar birləşməlidir. Bax, bu il biz tarix yazmalıyıq. Dünyanın aşırı ultra diktatura, terror iqtidarına mübarizə aparırıq və bunun modelini ortaya qoyacaq. Siz də tarix yaracaqsınız və sizin təcrübəniz dünya tarixinə düşəcək, əziz dostlar. Öyrənəcəklər bunu. Dünyada bu qədər aşırı ultra diktatura bir tək mən bildiyim Muqabe devrilib. Şeydə, Afrikada, Azərbaycanda da yəni adam öldürürlər. Uzun sözün qısası, hər kəs burada iştirak eləməlidir. Cəlləbad, Sabirabad sonunda unutmadan bunu deyim, çünki mən araşdırma aparmışam. Azərbaycanın 12 rayonu ölür acından, ac demirəm, ölür acından. Bax, bunu FedEx saytında oxumuşam, Azərbaycan iqtidarı. Onların da adını çəkin, o rayonlarla işləyin. Kasıblıq orada son həddədir. Kasıblıq nə mənada? Həm işsizlik çoxdur, həm rayona investisiya az qoyub dövlət büdcəsindən. Ucardır məsələn, dəyərli dostlar, bax bu mənə baxın, Göyçay rayonudur, İmişli rayonudur, Kürdəmir rayonudur, Beyləqandır, deməli, Tovuzda da kasıblıq çoxdur, 12-li siyahada var, Ordubaddır, daha doğrusu Babəkdir, Sədərəkdir, yəni indi yadıma düşənləri deyirəm, Bakının kəndləridir, hamınız, Ərçivan kəndi var, Astarada bir kəndi qırıblar, Vasif Talıb onun Naxçıvanda bir kəndi qırıb. Bax, bunları birləşdirmək lazımdır. Mövzular üzərindən bunu da deyim. Universitetə qəbul olanların təhsil hüququ var. Pulu olmadığına görə Azərbaycanda təhsil pulsuz olmalıdır. Mənim hesablamama görə 12-13 min adam universitetdən ya atılıb, ya qəbul olub, oxuya bilməyib. Bax, onların ailəsinə səslənirəm. Bu qışqırmaq deyil, bu ayaqların yerini dəyişdirməsi deyil. Bu şərəf mübarizəsidir. Hər kəs burada iştirak eləməlidir. Və sonda bunu deyim. Biz özümüzə sual verməliyik. Diriyikmi, yoxsa yeriyən ölülərikmi? Əgər gerçəkdən də diriyiksə, bayrağımızı seviriksə, özümüzdə şərəf tapa biliriksə, bu şərə qarşı, istəyirsən dindar ol, demokrat ol, nə olursan ol, fərqi yoxdur. Bu şərə qarşı mübarizə aparmalsan. Mübarizə aparmırsansa, sən də, mən də, kim olur olsun, məni dinləyənlər, səni dinlər, deməli özümüzə dəyər verin. Deməli bizim o bitkidən, o cansızdan, divardan, dəmirdən, ayağımızın altındakı palçıqdan fərqimiz yoxdur. Dünya bizə bir ölkə, bir millət kimi mi baxacaq, yoxsa bizə bir çivi kimi mi baxacaq, palçıq kimi mi baxacaq? Mən bunu açıq şəkildə deyirəm, hər birimiz birləşməliyik, hər birinizə təşəkkür edirəm, bəyənin, paylaşın, bax bunu da deyim, bu günləri eşidirəm, deyirəm. Dostlar, abunə olmaq, elə belə rəqəm artırmaq gəlməsin sizə. İlham Əliyevi qorxutmaqdır. Baxın, 2000 adam abunə olsa bu verişdə, 1000 adam abunə olsa, elə bilin ki, İlham Əliyevin üzünə 1000 dəfə tənqid demişsiniz. Hər bəyəni qoyun onun başına bir dənə şaladan olsun. Hər abunə olmaq qoyun İlham Əliyevi devirmək üçün bir kərpiz taşı olsun. O digər dostlara da deyirəm, Avropadakı dostlara, ən önəmli məsələ konsepsiyanın işlənməsidir. Və insanlar da burada bu test işidir dostlar. Son cümlə olaraq deyim, kim gələcəksə desin. Son şansından kim istifadə eləyəcəksə eləsin, verməyəcəksə də yeriyən ölülərə. Azərbaycanda bir doğulmaq vergisi qalıb ki, doğulanda deməli xəstəxanada başında dövlət vergisi, öləndə də mollu ilə bərabər vergi müfəttişi deyilsin. Yəni doğumdan ölümə kimi, qəbirdən buluda kimi, şərqdən qərbə kimi, şimaldan cənuba kimi hər şeyimizlə talanmışıq. Öləndə bizim ruhumuzu da satıb, onu da bir parfüm eləyəcəklər, ondan da pul qazanacaqlar. Bunların gözü doymur.
Ona göre birleşin, beğenin, paylaşın. O bizi kanallar adı burada ve bir daha sonda deyirəm. Kim halkı, bak bu bir test olacak, hansı müxalifət partiyası dəstəkləməyəcəksə, mani olacaqsa birbaşa halkın əleyhinə gedib, rejimlə, dolayısıyla iş birliği içindədir və demokrat deyil. Demokrat birinci halkla hesablaşar. Bak bu onların testi olacak. Neçə ildə eləyə bilmədiklərini halk sizlə birlikdə eləyəcək. Təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Təşəkkür edirəm, təşəkkür edirəm. Ətraflı danışdınız. Sağ olun, sağ olun, sağ olun. Bəyənin paylaşın, sağ olun. Sağ olun. Başka bir zəngi açım, sonra məlumatları oxuyacağım ben. Alo. Buyurun. Turabek, axşamınız xeyir. Axşamınız xeyir, buyurun. Sizə və Azərbaycan fəaliyyətlərinə lazım gələcəkdə Allah qısa ilə alınmalı. Qısa deyəcəm, bir dənə sən məsləhət görün, bunu mitinə bağlı, sən olub çəkinsiz, onu YouTube-da çalışan reklama bıraxan ki, çox adam izləyilsin. Yani onu o formada elə söz, həm sizə də xeyirdir, bizə də xeyirdir ki, zamanı çox, çoxsa məlumatlansın onu. Bu şəkildə bıraxın. Ya istəyirsiniz, mən qısa rolik deyim verim, mənə elətdirirəm onun üçün ki, cəmat bilsin. Bu da qısa rolik çəkin ki, yəni mitingə hazır olsunlar. Yəni 7 fevralı bu formada olacaq, bu formada olacaq. Təşəkkür edirəm, təşəkkür edirəm. Sağ olun. Başqa bir zəng də var. Biz hələ gün təyin olunmayıbdır. Daha doğrusu elan etməmişik günü və yeri. Bu 7 fevraldan öncə olacaq mitingdir hələlik. Bir miting deyil. Bu sadəcə hazırlıq sınaqdır. Bütün insanların hamının cəlb olunacağı mitingə bir startdır elə bil ki. Və ondan sonra əlbəttə ki bizim video çaxlarımız da olacaqdır. Buyurun, efirdəsiniz. Salam, buyurun. Canlı olaraq. Amma bir iki sualım var. Xahiş edirəm sözümü kəsməyin. Mən sizdən yaşda böyüyəm. Bax, siz indi çağırırsınız da. Baxıram da sizin 700 minə yaxın podpisçiniz var. Bunlar hamısı yaxşıdır, sevindiricidir. Amma əsas məqamda bu rəqəbə fikir vermək lazım deyil. Mən belə təsəvvür edirəm ki, dünənlər Qurban müəllim çıxış elədi Azərfridomda. Teymur müəllim, siz də Teymur müəllimlə yaxşı münasibətdəsiniz. Bax, onlar birləşiblər. Sizi də ora dəvət edirlər. Sizin qabağınızı kəsən nədir? Bax, siz insanları mitingə çağırırsınız. Sizin partbişikləriniz, Azərfridomun partbişikləri, sonra ABA medianın partbişikləri, bunlar hamısı bir yerə yığılsa, böyük bir rəqəm deməkdir. Mən sizə bir sual verəm. Bu mövzunu, sözünüzü kəsməz dediniz. Mən başa düşmürəm sizin sözünüzü. Hamınız bir yerə yığılsa, bu patbişiklər hamı bir yerə nətər yığılır? Yəni, mən illərdir YouTube işlədirəm, mən bu mənanı başa düşmədim. Hamınız bir yerə yığılsanız, bütün patbişiklər. Nə deməkdir bu? Yəni, o mənada demək istəyirəm ki, onlar da, məsələn, siz bax, miting çağırırsınız, düzdür, deyirsiniz, hazır olun. Biz hazırıq. Tutaq ki, onun da axı, patbişiklərin içində sizin tərəfdarınız olan var. Tamam, yəni tamam, varsa, bax, mən çağırışı edirəm, varsa, ağıllı bir fikir səsləndiririksə burada, başqa kanal sahibləri bu ağıllı fikri götürüb, onlar da yaya bilərlər də öz efirlərində, elə deyilmi? Və yaxud da başqa bir kanal... Qulaq asın, zəhmət olmasa sizdə, mən dinlədim sizi. Başqa bir kanal ağıllı bir fikir təklif irəli sürür, bir kampaniya aparırsa, mən də onu apara bilirəm də, görürəm onları və aparıram. Məsəl üçün, dediyiniz kanalda bir şey yayımlandı ki, İlham Əliyevə səs vermək, cinayətə səs verməkdir. Bunu mən etmədim mi? Mən də insanlara bu çağırış etdim də. Yəni, əgər doğru bir şey görülürsə, bu edilir, ediləcəkdir də və əgər biz eyni şeyləri danışırıqsa, hakimiyyətə qarşı mübarizə aparırıqsa, bizim yəni yeri gələndə danışırıq da, mən digər kanal sahiblərinlə danışıram da, müzakirələr də aparırıq, ortada bir şey yoxdur. Siz bu kimi şeylər deməklə sizin kimlər ola bilər, siz anlamırsınız. Amma hökumətə, xalqa belə bir mesajlar göstərirsiniz ki, bunlar öz aralarında birləşə bilmirlər. Birləşmək nəyə deyirsən ki, mən müzakirə edirəm onunla, eyni şeyləri danışırıq, eyni cəbhədə vuruşuruqsa, bu iş bitmiş hesab olunur da. Yəni, mən birləşmə, bədən gəlib birləşmir ki, və yaxud da mənim, nədir sizin, yəni mən bilmirəm, sizin bu dedikləriniz əksinə insanlarda pis fikir oynanır ki, ümid yoxdur, bunlar özləri birləşmirlər.
Bu şeyleri xahiş edir ama buyurun. Turan müəllim, bak konkret olarak bütün əlləri Qurban müəllim çıxış elədi, təklif elədi ki, gəlin bunları qoyaq, keçmişə nə olub olub deyil, qabağa gedəyin. Ay bə, yenə deyirsiniz, ümumi sözlər, üzr istəyirəm, ümumi sözlərlə manipulasiya etməyə ehtiyac yoxdur. Gəlin geridə qoyan, qabağa gedəyin. Biz qabağa gedirik də bu sözləri istifadə etməyə nə ehtiyac var ki? Yəni nəyi demək istəyirsiniz? O demək istəyirsiniz ki, Tural Sadıqlı geriyə gedir və yaxud da Tural Azad Söz kanalı xalqın istəyindən kənarda qalır. Biz bilirik ki, bu söhbətləri ortaya atmaq, bu söhbətləri ortaya atmaq özü bir hakimiyyətə xidmət etmək deməkdir. Siz ola bilər bilmirsiniz bunu. Ola bilər təhlil etmirsiniz bunu. Amma bunu belə qabul. Siz, ağa qardaş, siz özünüzə niyə götürürsünüz bunu? Mən yəni ümumi formatda... Bildim də, mən də deyirəm ki, biz birlikdə eyni cəbhədə vuruşuruqsa, ehtiyac deyil bu söhbətləri xalqa göstərmək ki, bunlar bir öz aralarında bir yerə gələ bilmirlər. Bir yerə hara gəlin? Məsəl üçün, mən sabahları bir yerə gələcəyim adamları, mən gələcəm və görüşəcəm, bir yerdə müzakirə eləyəcəyik. Gəlin, kim gəlmək, bax, mən Londona da gedirəm, mən Parisə də gedirəm, mən Berlinə də gedirəm, mən bütün ölkələrdə oluram, amma yəni hər kəsindən də görüşürəm. Mən görməmişəm, məndən başqa siz insanların, Avropada olan insanların bu qədər səfərlər etdiyini, hər kəsindən görüşdüyünü görmüsünüz siz? Ha? Yəni, bildim, yəni mən deyirəm, bu fikrin özü doğru fikir deyil. Fikir doğrudur, söz fikir doğrudur, amma söz doğru deyil. Bu söz xidmət eləyir ki, bax, bunlar bir araya gələ bilmirlər. Mənim kimsənsə düşmənçiliyim yoxdur. Kimdənsə söz davamı olubdursa və yaxud da kimsə məni xoşlamırsa, mən xoşlayır, mən onu xoşlamıramsa, bu o demək deyil ki, mən onun fəaliyyətinə qarşıyam və yaxud da onunla bir yerdə deyiləm. Mənim deyim, bu Məhəmməd Mirzəli ilə biz. Bizim aramızda söz olmuşdu, amma indi görürsünüz, İlham Əliyevin ən qorxulu rüyaları. Oradan girib, buradan çıxırıq. Yəni... Şəxsən bilmək istəyərdim, onda mənim üçün şəxsən maraqlıdır. Qurban Məmmədovla sizin aranızda nə münasibdir? Mənim heç bir problemim yoxdur. Mənim heç bir problemim, heç bir problemim yoxdur, heç kəsindən problemim yoxdur. Təşəkkür edirəm. Yox, bunu indi... Efirinə çıxır, adamı gələ birinci dəvət eləyərlər, ikinci bir adamdan bir deyərlər ki, səni mən təhqir eləmişəm, üzr istəyirəm. Yəni, yəni mən kiminsə efirinə məcbur girəsi deyirəm ki? Yox, Tural müəllim, üzr istəyirəm, üzr istəyirəm. Siz cavansınız, siz ordum atın qabağa deyin ki, mənə efir vaxtı verin. Əgər verməsən, çıxın verilişindən deyin ki, mən dedim, mənə efir vaxtı vermədi. Təşəkkür edirəm, sağ olun. Sağ olun, sağ olun. Siz belə, aqsaqqal kimi belə məsləhət görürsünüz ki, aqsaqqal kimi belə məsləhət görürsünüzsə, nə deyim, yəni də adamlar kimisə təhqir eləyirsə, bu söhbət görürsünüz, kimsə mənim üzr istəyirəm, belə bu söhbətlərlə girişsə mənim verilişimə və zəng eləsə, ad boy eləyəcəm, məşğul eləyəcəm. Görürsünüz, yəni həm elə gətirirlər ki, güya xalqı göstərsinlər ki, bunlar bir araya gələ bilmirlər, bunlar müzakirə apara bilmirlər, bunlar ayrıdırlar, bunlar düşməndirlər. Xeyr, elə deyil. Mən deyirəm, kimdənsə düşmənçiliyim yoxdur, kimisə istisi də soyuğu da mənə adiyyəti yoxdur. Yəni, mən xalq görür ki, nə işlərlə məşğuluq, mən nə işlərlə məşğuluq, mən Londonda, yəni, çəkdiklərimi Londonda yəni, heç kəs çəkmir. Mən çəkirəm də onu. Mənim London, Böyük Britaniya pasportum yoxdur. Mən Böyük Britaniyada oturum cəzası almamışam. Amma Londonda çəkib göstərirəm bunları. Həyatım riskə atıb çəkib göstərirəm. Mən Çexiyada çəkib göstərirəm. Yəni demək istədim odur ki, bu söhbətləri kənara qoyun, xahiş edirəm. Bu söhbətləri kim ortaya indi atırsa, bu sonra da söhbət çıxardacaq ki, baxın, birlik olmadılar. Tural Sadıqlını mı dinləyirsən sən? Tural Sadıqlının sözünə mi meydana çıxacaqsan? Bunlar heç bir araya gələ bilmirlər. Bunlar heç özləri bir meydana çıxa bilmirlər. Xalqı mı meydana çağıracaqlar? Bunlar məni dinləmədilər, birləşmədilər. Bu söhbətlərdən uzaq olmaq lazımdır. Xalqı aldatmayın. Xalqı bu kampaniyadan aldatmayın. Yəni mən dostlara da deyirəm. Dostlara deyirəm, bu söhbətlərdən uzaq olun. Biz birik, hə, birik bir iş görürük.
Ama gəlin birliyə, niyə bir deyilik biz falan, yəni Avropada olanlar, biz birik, hamımız birik. Sabahlarda bizi bir görəcəksiniz. Çağırıram, gəlin, bak, məsəl üçün, yer deyirəm, gəlin, gəlin görüşəyin. Gəlin birliyə, belə efir birliyi yoxu, gəlin görüşəyin, elə birgə yayımlar eləyəyin. Elə görüntü bir yerdə oturağın, bir konferans çəkinində, 5 nəfər, 10 nəfər bütün elə televiziya kanalları, hara deyə, Brüsselə gəlsinlər, Avropanın siyasi mərkəzinə. Mənə çağırsınlar, mən də gəlim. Hamı bir yerdə, daha da bir iki nəfər yox. Yəni bu söhbətlərlə xahiş edirəm. İnsanlar arasında əksinə söhbəti güya yaxşı bir söhbətdir, amma nifaq salmayın. Kimsə indi bununla bağlı zəng eləsə, üzr istəyirəm, məşğul verəcəm mən, bağlayacağam. Yəni bu mövzu ilə bağlı və yaxud da biraz öncə başqası zəng elədi, falan şeylər dedi, ona mən söz demək istəyirəm. Bu söhbətlə kimsə zəng eləsə, mən qəbul etməyəcəm. Çünki bu efiri başqa məcraya keçirirsiniz artıq siz. Dəyərli dostlar, mitinglə bağlı, bəli, xəbərlər gəlibdir. Deməli, miting elə belə bizim sadəcə efirdən çağıracağımız miting deyil. Baxmayaraq, saxta hökumətdir, saxta Bakı Şəhər İcra Hakimiyyəti, saxta MSK-dır. Amma biz Azərbaycanda olan mövcud şəraiti nəzərə alaraq Bakı Şəhər İcra Hakimiyyətinə müraciət hazırlanıb, yazılıbdır və sabahları göndəriləcəkdir. Meeting. Amma mən istəyirəm ki, bunu meeting, yəni gününü artıq siz belə bilin ki, təxminən bir həftədən sonra olacaqdır. Amma bir gün, çünki sabahlar bizim görüşümüz var, başqa mövzu ilə bağlı olacaq və bir gün mitingin günü, saatı, yeri elan olunacaqdır. Sabah yox, bir gün. Və mən aman yenə də şəhərlərdə, mən canlı şəhərdə də yazım, gözləyirəm sizdən. Bax, biraz əvvəl zəng eləyən dostumuzun dediyi kimi, real insanlar, həqiqətən mitingə gedəcəksinizsə, miting olmasını istəyirsinizsə və gedəcəksinizsə, hazırsınızsa, o zaman yazın, bəli, miting olsun. Miting yazın şəhərlərdə. Bizdə bunlar statistikadır. Biz də bilək ki, nə qədər insan mitingi istəyir, Əliyevlərdən qurtulmaq istəyir. Və görürəm məsəl üçün. Rübaba xanım yazır ki, miting. Mən indi oxuyacam. Görüm nə qədər insanlar yazırlar. Musiq 23 adlı istifadəsi, bəli, olsun. Vüsal yazıb, miting olsun. İbrahim yazır, miting. Rafiq, mən familiyaları oxumuram, miting. Ako adlı istifadəçisi, miting. Xalqın Mərdoğlu, Qabil, miting. Rəşad Ağazadə, miting. Vüsal, miting. Ayda xanım yazır, miting. Miting. Elvin Zeynalov, miting. Rəşad, miting. Ləbbeykə Ya Hüseyin, miting. Çox adam artıq yazdı, mən artıq... Çox insanlar yazır. Meeting yazırlar. Amma bunlar real göstəricidir mi? Dəyərli dostlar, xahiş edirəm. Əlinizi ürəyinizin üstünə və vicdanınızın üstünə qoyun. Və meetingə gələcək insanlar, elan olunandan sonra gələcək insanlar yazsın. Meeting. İndi əlinizi vicdanınızın üstünə qoyun, sonra yazın meeting. Xahiş edirəm. Bax, indi mən yenidən oxuyacam indi meeting deyənləri. Və onu deyirəm ki, elə bir günü və elə bir yeri seçəcəyik ki, orada polis zorakılığı minimuma endiriləcəkdir. İcazə verməsələr. İcazə versələr heç nə, heç bir problem yoxdur. İcazə verməsələr minimuma endiriləcəkdir. Yəni orada olmayacaq, heç bir problem olmayacaq. Tutulma, döyülmə, polis və s. Görək indi mitingləri kim yazdı. İlqar miting olsun. Nihat miting. İnqilab yazanlar da var. Xaləddin Zeydanov azadlıq. Ramid İbadov yazıb, 100% olsun, gedəcəyik. Sözün açıq mitingi yazanların biraz sayı. Yox, azalmadı, elə yenidən yazırlar, indi inqilab yazırlar. Bəli, miting.
Meeting çox yazılır. İndi əvvəlkindən daha çox yazılırlar. Əgər bu yazanlar həqiqətən vicdanlısınızsa, əlinizi, mən dediyim kimi, vicdanınızı qoydunuzsa və deyirsinizsə, halal olsun sizə, gələcəksinizsə. Buyurun, canlı efirdəsiniz. Anas Feytural Bey və Azərbaycan xalqına hamısı axşamı xeyir olsun. Axşamınız xeyir. Mən sözüm deyəcəyim budur. Bütün xalqa müraciət edib belə bir fikir söyləmək lazımdır ki, Azərbaycan xalqı, Azərbaycan balaları, oğulları, igidləri necə ki Qarabağı böyük şövqlə, həvəslə, canları, qanları bahasına, böyük inamla, heç bir dünya birliyindən, Rusiyasından, erməni daşınaq təşkilatından qorxmadan aldılar qanları və canları bahasına. Eləcə də Azərbaycanın azadlığı uğrunda onu əldə eləmək üçün beləcə canımız, qanımız bahasına bunu qorxmadan etsək, birlik olsaq, Qarabağı alanda necə birləşdik. Belə buna da nail olacaq. Ona görə də bütün insanlara bu cür müraciət eləmək lazımdır. Necə Qarabağı aldıq güclü inamla, canımız, qanımız bahasına heç kimdən, heç nədən qorxmadan eləcə də azadlığımızı əldə edə bilərik. Çox sağ olun, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Bəli, mən həmişə deyirəm ki, Qarabağı kasıblar almadı mı? Kasıblar aldı da. Bir dənə varlı və yaxud da bir məmur balası getdi mi müharibədə döyüşsün, əlinə silah alsın? Yox, kasıblar aldı. İndi o hakimiyyəti dəyişənlər də kasıblar olacaqdı. Arzu bəyin dediyi kimi, heç 300-ün qarşısında qorxmadan Azərbaycan əsgərləri gedirsə, indi Dubinkanın yarım metrlik Dubinkanın qarşısında qorxacaqlar. O kasıblardılar da. Qarabağ alanlar kasıblardı İlham Əliyev deyil ki. Kasıbları verdi də qabağa İlham Əliyev. İndi o kasıblar qabağa çıxacaqdır daxili düşmənlərdən Azərbaycanı xilas eləmək üçün. Bəli. Dəyərli dostlar, yayımı bəyənin, daha çox insan izləsin. Yayımdan mən ayrılıram. Bugünlük verilişimizin sonuna gəldi. Sabahlar vacib görüşümüz. Həm bugünlərdə vacib görüşüm olubdur mənim. Sadəcə başqa insanlarla və sabahlar başqa insanlarla görüşüm var. Və şad xəbərlər gözləyin. Hər şey yaxşı olacaq. Azərbaycan xalqı xilas olacaqdır bu Əliyevlərdən. Ona əmin olun. Salamat qalın.